Aldanmışam servetinə dünyanın. Ömrüm günüm yalan mənim, puç mənim. Nahaq yerə yaxasınla yapışdım. Taksir mənim, günah mənim, suç mənim. 5-6 gün yaz paltarı giyərlər. Hərdən yaxşı, hərdən yaman deyərlər. Ehsanımı şirin-şirin yiyərlər. 40-a qədər 7 mənim, 3 mənim. Qalam alsın baş taşımı yazanlar. Bel götürsün məzarımı qazanlar. Ay zəlim xan, ağa desin ozanlar. Kəfən mənim, kervan mənim, köz mənim. Dərdimə dərman axtarma. Dərd məndə, dərman məndədir. Ərzini şaha söyləmə. Güc məndə, fərman məndədir. Köhnə dünyanın qəmiyəm. Bütün qəmlərin cəmiyəm. Sümbül dolu bir zəmiyəm. Dəm məndə, xırman məndədir. Damarda qan ölür olsun. Cismində can ölür olsun. Bir zəlimxan ölür olsun. Neçə zəlimxan? Məndədir. Ey əsli olmayan kəs, duya bilməz zamanı. Soyda, kökdə, özündə, əslindəyəm, zatdayam. Məndə məni görməyə səndə bir mənlik gərək. Olsan çıx yanıma, gör mən hansı qatdayam. Keçmişdə köküm yaşar, gələcəkdə budağım. Hər ötən saniyədə, hər gələn saatdayam. Məni insan yaradan Allahıma min şükür. Qurana İncilə bax, Zəburda Tövratdayam. Sürünənlə uçanın yer göy qədər fərqi var. Məni ayaqda gəzmə, mən qolda qanatdayam. Adəmdən Nuhdan bəri yolçuyam yollarım. Şər özünü görməsin, haqqa çata-çatdayam. Səhraların qumuyam, dəryaların damlası. Yerdə mənəm, göydə mən. Sonsuz kainatdayam. Gün kimi doğulanlar qarışır şəfəklərə. Rəngimi solğun görüb sarma bata-batdayam. Canım qara torpağım, nəfəsim göylərindir. Qəbirdə yatsam belə həmişə həyatdayam.